Deməli, bir hörmətli izləyicimiz yazır. Salam doktor, kişilər deyir ki, ağıllı qadınları xoşlayır, bəs nə üçün yüngül qadınlara daha meyl edir? Düşünmürlər ki, həyatlarında olan o ağıllı qadınları itirə bilərlər. Məsələ burasındadır ki, qadınlar bu məsələyə agah deyillər ki, kişi genetik olaraq, yəni bu güclü kişilərdən söhbət gedir əsasən. Təbii ki, istisnai hallar var, zəif kişilərdən söhbət getmir. Kişilər genetik olaraq münasibəti güvən üzərində qurmur. Yəni, qadına möhtac olduqları üçün qurmurlar. Qadınları sırf sevdikləri üçün və cinsəl obyekt görməkləri üçün münasibət qururlar. Bir növündə qadınlar onların məzələridir. Əyləncə, sevmək, zövq almaq. Lakin bunu düşünmürlər ki, mənim yanımda gələcəkdə elə bir adam olsun ki, mən xəstələnəndə mənə baxsın, çətin dar günümdə mənə yardım eləsin. Yəni bu baza, düşünmə bazası kişidə yoxdur. İstisnai haldan başqa, zəif kişilərdən başqa. Lakin qadınlarda isə, hətta feministlərdə belə, hətta özlərini güclü hesab eləyən və güclü olmağa məruz qalan qadınlarda belə bu güvən duyğusu vardır. Hətta ən feminist qadın, ən güclü qadın istəyər ki, ondan daha güclü kişinin himayəsinə girsin. Demək ki, nədir? Qadınlarda münasibət güvən bazasında qurulur. Yəni, məni birdən tərk eləyər. Mən tək qalaram. Mən təhlükəsizliyimi təmin edə bilmərəm. Və yaxud da övladım olar, məni birdən tərk eləyərlər. Və mən təhlükəsizliyimi, övladımın da təhlükəsizliyini təmin eləyə bilmərəm. Bu güvən bazasındadır. Təbii ki, burada da istisnai hallar var, amma azdır. Yenə dediyim kimi. Ona görə qadın elə fikirləşir ki, yəni qadın ağıllıdırsa, kişi onun %100 qədrini bilməlidir. Qədrini bilə bilərmi? Bəli, çətin vəziyyətə düşəndə, xəstələnəndə, ağır travmalar keçirəndə, ki, o zaman insan avtomatik olaraq zəif olur. Amma normal düşünmə strukturu onların bu şəkildə deyillər. Bir də belə bir şey var. Bu məsələni bir qədər analiz eləyək. Ağıllı qadın deyəndə nəyi nəzərdə tutursunuz konkret olaraq? Ağıllı qadını bəzi insanlar onu nəzərdə tutur ki, yəni kişinin hər dediyi şeyi eləmək, kişinin həyat yolunda onun öz saçını süpürgə eləmək, öz mənliyini, şəxsiyyətini ayaq altına alaraq kişinin xidmətinə girmək, tamamilə kişi tərəfindən idarə olunmaq, tamamilə ədəbli, ərkanlı, elə bil ki, cavab vermək, geyinmək. Bu tam olaraq ağıllı göstərişi deyil. Ağıllı qadında təbii ki, bu əxlaqi dəyərlərin təməl elə bil ki, fundamenti var. Ağıllı qadın da eyni zamanda əxlaqlıdır. Amma ağıllı qadın yox deməyi bacarır. Ağıllı qadın hər nə olursa olsun öz şəxsiyyətini, mənliyini ayaq altına alaraq kişinin idarəsi altına girmir. Təbii ki, o anlayır ki, yəni münasibətlərdə əsasən bir 80% kişi həlledicidir, kişi qərar vericidir. Yəni ailənin rəisi odur. 20% də özüdür. İnsanlar arası münasibətləri regule eləyir. Lakin bu hər zaman o anlama gəlmir ki, hər zaman o anlama gəlmir ki, ağıllı qadın tamamilə hər bir şeyini atacaq, kişinin xidmətində dayanacaq, xüsusilə ana kimliyinə soyunacaq, sanki övladıymış kimi kişiyindən rəftar eləməyə çalışacaq və bu işi də məsələn də yatağa daşıyacaq. Kişilərin bu dırnaq arası ağıllı qadınlardan xoşu gəlmir. Başa düşürsünüzmü? Yəni, kişilər üçün qadının həddindən artıq fədakar olması, həddindən artıq qısqanc olması, həddindən artıq onun işinə qarışması, həddindən artıq qadının açıq qapı olması, sevgi mesajlarından bombardıman eləməsi kişilərə xoş gəlmir. Elə ona görə də məhz kişilər daha çox əxlaqsız qadınlara, yüngül düşüncəli qadınlara meyl eləyir. Amma onu bilin ki, onları heç bir zaman ciddi bazada istəyə bilməzlər. Bağlana bilərlər, bəlkə də aşiq də ola bilərlər.
özləri də bilirlər ki, onlarla bir gələcəkləri yoxdur. Sadəcə onlarla daha çox vaxt keçirdirlər. Amma digər özünü ağıllı hesab edən fədəkar qadınları isə işçi kimi istifadə edirlər. Yəni, uşağıma baxır, evimə fikir verir, paltarlarımı yuyur, yeməyimi bişirir. Bir sözdən işçi qüvvəsidir, yararlı və faydalı. Hərdən də çətin bir vəziyyətə düşəndə gedirlər, onlardan məsləhət alırlar, başlarını çiyinlərinə dayayırlar. Bax belə, yəni, nəticə itibarilə kişi-qadın münasibətlərində kişinin qadından münasibəti heç bir zaman güvən bazası üzərində deyil. Amma qadının kişi ilə münasibəti əsasən güvən bazası üzərindədir. Yəni, burada kişi qadına güvən verməlidir. Qadın kişiyə güvən verməli deyil. Ümid edirəm ki, suallarınıza cavab verə bildim. Diqqətinizə görə minnətdaram. Sağ olun.